Gözün aydın. Aydınlatın doğas. Bacını taptın. Çok sağ ol, Allah razı olsun. Neçe yedi görmürdün? 5 ildi. 5. Çok darıxırsan onun için. Çok. Görüşürdünüz de, yani o başka anasıyla yaşırdı, sen atanla. Bəli, bəli. Ama gedib gəlirdi. Mən gedib gəldim ben arada. Danışın. Mən gedib, o da bizə gəlmişdi, hər bir əsgər qonağıma gəlmişdi, mənim əsgər yığıncağıma. Ümumi neçə dəfə görüşmüşsən onunla? 5-6 dəfə belə. Ha? 5-6 dəfə. 5-6 dəfə? Bəli. Ümumi bir yerdə 5-6 dəfə olmuşsun sən? Əskərliyə getmədən öncə bilirdin ki, Aysu Türkiyəyə gedəcək. Xeyr, bilmirdim Türkiyəyə gedəcək. Nətər oldu Türkiyəyə gedibdi, yəni? Onların qonşularını Yasinə gəliblər. Oradan görüblər, xoşlarına gəlib, elə nişan toy olub, gedib Türkiyəyə. Bu gələnlər Türküymüş Yasinə gələnlər. Bəli, bəli. Harada, hansı rayonuydu? Oğuzdan. Oğuzdan. Əmin sən axtarırsan. Bəli. Görsən tanımayacaqsan, ha? Hamımız şokdayıq. Ondan daha çox biz səbirsizliklə sizin cavabınızı gözləyirik. Nə işlə məşğulsun? Mən belə fəhlə işləyirəm. Türkiyəyə getmək istəyirsən? Bəli. Ermənin də Rusiyaya, Türkiyəyə getmək istəyir. Oralara günə qoydu, indi geçsin oralara. Bu kimi niyə qar alır gündən günün uşağında qar alır? Səni işin buyurur, o da qədər. Elmədin bura gələndən dərdi götürüb ey sizi deyirəm. Günahı da ilkin yazıq kəsirə bilməyib. Dərdi elə götürüb, Elmədinin dərdi sizi götürüb. Elmədinin dərdi mənə bir məsihə verişiydi, xoş gedən xanım. Qalan əli. Oğlum. Bəli. Atan sağdır. Bəli. O da qızın görmür. Xeyr. O da istəyir görsün qızın. Bəli. Ay, sən məni öldürdü ha bu. Xeyr, bəli, xeyr, bəli. Atanın nömrəni ver, efirə bağlayaq. Gətirin onun telefonunu, atasının nömrəsini.
Dəqiq atan da istəyir qızın. Ma demişdi get tap. Demişdi get tap. Bəli. Səbəbi bəlli olanda siz də biləcəksiniz ki, niyə istəməsin. Axı, nə deyir, bax, bunların bacısıdır, atanın da qızıdır. Sən o oğlanın o qızı axtarma səmimliyinə inanırsan? Yox, səmimliyinə inanmıram. Bəs onda niyə deyirsiniz niyə axtarmasın? Onu da deyənsiniz, bunu da deyənsiniz. Yox, yox, səmimliyinə inanmıram. Amma nə qədər də səmimi olmasa, nə qədər də, məsəl üçün, sırf bacının özünə görə istəməsə də, bunu axtarır da, axtarmağa nə olsun. Türkiyədə ünvanını əvvəl-əvvəl bilirdi, sonradan itiribdi. Siz də ekstrasensiyə başlamsınız deyəsə, Ramil deyil. Xeyr, xeyr, bilmirəm. Axırıncısı, siz indi yerini itiriblər. Xeyr. Tam düz, mən tam razıyam Ramil bəyənə. İndi görəcəyiz. Heç də hamı itirməyib, bəlkə bilən var. Siz sadəcə olaraq bilirdiniz, Türkiyə, siz deyə, ola bilsiniz, siz yox, ailə baxımdan deyirəm. Xeyr. Bilirdiniz ki, haradadır, sadəcə olaraq indi üzə çıxmır deyə, neçə vaxtı. Durduq yerə neçə? Biləm ki, İzmirdən olduğunu biləm. 5 ildir, 4 ildir gedib. Xeyr. Neçə ildir gedib? 5 ildir. 5 ildir gedib, heç bir xəbər yoxdur. Xeyr. 5 ildə Atangil maraqlanmadı, indi maraqlandı. Mən maraqlandım, mən. Hə, sən maraqlandın. Soruşmadın ki, ayata, bacım gedib 5 ildir, haradadır? Niyə oradadır, nədir, niyə maraqlanmırsan? Dedim, axı, öcə bacını mənim, elə bir şey demişəm mən bunu. Atanızın ki, qızıdır? Bəli. Hədə atanızın doğma qızıdır. Atam maraqlanır, mən öz dəmişəm, öz vəlsə borcumu yerinə yetirməyə gəlmişəm mən. Necə? Mən gəlmişəm öz borcumu yerinə yetirməyə. Yox, yetirə öz borcumu. Atan niyə axtarmıb, onu soruşuruq. Atanın borcu yəni. Mən problem dörd. Hədə düz deyirdi. Atanın problemidir. Onun problemi deyək ki. Onu bildi, yəni ki, atan axtarmır, niyə axtarmadığını soruşmadın atanla 5 ildir? Valla atam deyirəm, atan niyə axtarmırsan? Nə şey demirəm, dinməzə durur. Dinməzə durur, amma sana deyirdi ki, axtar tap. Hə, dedim, mən gedirəm, axtarma dedi, get falan. Həm dinməzə durur, həm də deyir, get tap. Yox, indi axtarmasınlar. Yox, əksinə, axtarır, mən demirəm, niyə axtarır. Sadəcə olaraq, o qızın Türkiyə gedəndən sonra yeri də yurda bəlli olub, bir müddətdən sonra nə məsələdirsə, indi bu tapmasa da, bilməsə də atasınız. Siz boynuna qoyursunuz ki, dedim, axı, mən sizə ki, mən Necə? Tam birinci ət yoldaşından durdur. Mənim öcə bacımdır. Başa düşdüm, Türkiyə gedəndə bilmirdi ərə gedir. Xeyr. Atan bilmirdi Türkiyə ərə gedir. Xeyr. Anası ilə olur da bu. Bəli, bəli. Əlaqələr olmuyor. Əlaqələr olmuyor. Siz Ramil bəydən də daha çox gözəl bilirsiniz ki, elə o deyən kimdir, Ramil bəy deyən kimidir. Amma niyə görə bu Oğlum, sən nəyi gizlədin? Bir dəqiqə Diyanın, sizin söz güləşdirməniz yox mənə. Mən elə bilirdim, o sual siz verəcəksiniz, artıq məcbur oldum. Nəyi gizlədirsən? Nəyi gizlədirsən? Üçünə xoş, nə var onu deyirəm, nə gizlədin ki mən? Nə var, onu deyirəm, bəli. Mən 2 gün enerji yığıram o gün Aydın Azərbaycanda. Oynayıram, rəqs edirəm, musiqi dinləyirəm, gözəl səslər, gəlirəm bura, məni babələ əzib ayaqlarınızın altında məhv eləyirsiniz sənin kimilər. Estağfurullah. Sizə olan şey deyirəm mən. Çox şey. Valla, bir dənə sənə söz deyim. Buyurun. Sənə xəbərim var. Bax, sən o gördüyün qız yoxdur da, yəni. Hazırsan bu xəbəri almağa? Bəli.